Xəbərlərə keçməmişdən öncə hər birinizdən xahişimiz zəhmət olmasa videonu maksimum bəyənin ki, erməni dığaları şikayət atmasınlar və hər kəs videonu bəyənsin ki, ən son xəbərləri sizlərə çatdıra bilək. Ukraynada gedən müharibədə daha 3 Azərbaycanlı həlak olub. Asavropa Birliyakom reporta istinadən xəbər verir ki, Ukrayna Milli Qvardiyasının Azərbaycanlı polkovnik leytenantı Rüstəmov, Samir Atəşlioğlu ölkənin şərq istiqamətində döyüşlərdə həlak olub. Bundan başqa, Ukraynanın Xerson vilayətinin hələ işğal altında olan kəndlərinin birində əslən Azərbaycanın Zərdab rayonundan olan iki gənc qardaş faciəli şəkildə həlak olub. Ölən gənclərin yaxınları ərazinin hazırda Rusiyanın işğalı altında olduğu üçün onların adlarının çəkilməsini istəməyib.